Qaradağ rayonunda evdən külli miqdarda pul və qızıl zinət əşyaları uğurlayan şəxs saxlanılıb. Zərər çəkən polisə məlumat verərək 41 min dollar, 23 min manat, eləcə də 50 min manat dəyərində qızıl zinət əşyalarının uğurlandığını bildirib. Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən əvvəllər dəfələrlə məhkum olunan paytaxt sakini Ülvi Hacıyev müəyyən olunaraq saxlanılıb. Araşdırmalarla Ülvi Hacıyevin Lökbatan qəsəbəsində yerləşən daha bir evdən də oğurluq etməsi məlum olub. Faktla bağlı cinayət işi başlanılıb.